Salamlayıram hər kəsi. Xoş gördük hər birinizi. Nə tərsiz? Nə var nə? Keyfiniz, əhvalınız? Yaxşısınız mı? Gəlsinlər görək. Gəl bura görüm. Gəl bura görüm. Sən Zavrəminin yanına gəlmişdin. Bəli. Sən məktəbdə yaxşı oxuyursan? Bəli. Neçə alırsan məktəbdə? 5. 5 alırsan? Bəli. Çox almışsan 5 dərini? Heç 4 almamışsan? Xeyr. Kim olabilir sənə? Sən kim olacaqsan? Sizin kimi jurnalist olmasın. Doğrudan? Bəli. Ay maşallah. Bir nəfərimiz var artıq jurnalistimiz. Eşk olsun sənə. Onu bilsən də ona görə yaxşı oxumaq lazımdır. Hə? Bəli. Var olasın, siz de var olasın. Buradan salamlar herkese, herkes canlı yayında izleyir bizi. Sen bura niye gelmiştin, beni görmeye gelmiştin? Bəli. Niye? De. Çünkü benim skaryoz problemim var. Sonra kurban olun ben. Baş üstü, Zavrəmi bak geldi minge çevire, seni götürdü. Aparıp verecek Rəhimə bibiye, yaxşı? Bəli, çok yaxşı sağ olun. Seni Bakıda gözleyeceğim mi, çıxanda nömrənizi götüreceğim, yaxşı? Burada Allah gözlüyün, ben canlı yayıma girerim. Çıxım, nömrənizi götürürüm, sonra səni də aparacaqsan. Sən skaliozun var belində, hə? Düzələr, yaxşı olar inşallah. Sən nə yaxşı gəlmişdin, hə? Hə? Mən bacımın gəlməyəm. Bacına nə olubdur ki? Gel görüm bura, hə? Bacısı qan ilik keçirilməlidir, zarınlar. Siz bilirsiniz, bu il bizim qəbulumuz dayandırılıbdır. Bizim qəbulumuz gələn ildən olacaqdır. İnşallah gələn ildən gələrsiniz, sentyabrdan gələrsiniz. Qeydiyyata götürərik sizi. Yaxşı, talisimiyadır. Allah kömək olsun. Anadan gəlmə talisimiyadır zaten. Siz talisimiya daşıyıcısınız, yoldaşınız da, qohumsuz. Yox, qohum deyil. Bəs yoxlatdırmamışdınız evlənəndə? Yox, onda bizim devrimizdə yox idi. Niyə yox idi? Analizdə talisimiya üçün. Xəstəlik varsa deməli analizdə var da. 2006-cı ildə biz ailə qurmuşduq. Onda demək yoxlatdırmaq lazımdır. Yox idi onda. Allah kömək olsun. Ama bu hələ ki acil deyil, bilirsiniz də. Bunu gələn ilə sentyabra biz qeydiyyata alarıq. Allah biz indi yoxlamaya vermişik ilik axtarışına da. Aha, hələ ona qədər vaxtınız var. Hələ şükür Allah, salamatçılıqdır da. Yəni bilirsiniz ki, talisimiya xəstələr qan köçürmədə dövlət onları verir, qan köçürməsini təmənnasız eləyir. Bilirəm, sentyabrdan gələrsiniz, qeydiyyata götürəcəksiniz. Yaxşı, öpürəm sizi. Sağ olun. Mən buradayım da, görmürsən də, nə de görmədim. Ne işin var? Ha. Ben size büyük teşekkürümü bildirim. Sevincinin göz yaşlarını şeyleri. Ben size bir de mektup vereceğim. Onun yerde okuyarsın. Başüstü. Ağlama kurban olma. Salam. Siz de beni görmeye gelmişsiniz. Yoksa. Salam aleyküm. Siz de beni görmeye gelmişsiniz. Ne kardeş. Gözüne ne olur bunu? Ha, bak. Bakın kimi girdim. Gel buraya görüm. Ne olur onun gözüne? Ha? Gel salam aleyküm. Ha? Ne olur sen gözüne? Sen görebilirsin yoksa? Sağ olun. Mənə bakıyorum. Hansı gözüm gibi? Hiç görmüyorum. Sıfır aç. Hekimler ne deyirler? Güzel meryem adam. Ne deyirler? Deyirler görmesi yok. Yok, başa düşürüm. Mümkündür, mümkün değil. Çaresi var, yoktur. Çaresini siz de tapmak istedim. Yok, ben estağfurullah. Biz Allah değiliz. Çaresini... Yani hekimin diagnozu var mı size dediği? Yola sağlılar ebe. Hekimin dediği diagnoz var mı? Var, hamısı diagnozu. Reyler zaten, hamısı evden. Ben bunun nömrəsini götürürsünüz. Yaxşı, şimdi görüşeceğim. Hoş gördük sizi. Ay maşallah, bugün ne çok adam var burada. Salam aleyküm, ne sensin? Siz özünüz öz malcalarınıza gelmişsiniz ha buraya. Ne yaxşı? Maşallah, regional hospitalda ilk dəfədir bu qədər adamı görürəm mən, hə? Bunlar nə yaxşı gəlir, mənə görmə gəlir bunlar. Hə, öz həkimlərinə görə gəliblər. Bax belə, görürsünüz nə qədər insanlar. Xoş gördük sizi, necəsiniz regional hospitalda? Yaxşı, çox sağ olun, siz nətərsiniz? Nə var, nə yox? Yaxşı, sən görürəyimiz açıldı. Can, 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 Allah köməyiniz olsun. Hə, yaxşı eləmişsiniz. Gəlin, gəlin. Allah saxlasın bütün nəvələrində, nənələrində, babalarında da siz sağ olun. Mən bunu verməyə sən son gözləmə gəlin burada. Gözüm laçlamayın, elə bilim, siz mənim qardaşım üçün. Can, Allah bunu xayiş edirəm, mənim oxuyaşım, mənim gözüm üstə. İcazə verin, siz öpün başınızı.
Canım. Canım. Öpürüm. Çok sağ ol. Çok sağ ol. Biraz o dedi kötü. Öyle yakışı verince mincesiz ki. Hemen görürüm. Sen ağrık şey. Ben benim yakışı. Salam. Hoş gördük. Necəsiz? Ne var ne yok? Darıkmışsınız benden ötürü. Belədir de. Ben sağ olun. Ben gidebilirim. Götürdüm okuyacağım. Ümür bu işten kalacağım. Başına başına. Geç sat salama. Para gelir. Ben ona bakarım. Para. Bəs əməliyyat vaxtı yoxsa? Əməliyyatdan sonra çəkəcəyik, bir müayinəsinə baxaq. Aha, gedək bir müayinəsinə. Nətəsiniz? Əleyküm əsələm. Sağ olun, yaxşı. Yaxşıyam çox sağ olun. Yaxşıdır, şükür Allaha. Siz deyəsən, qoy deyim. Bu Zaqatala Balakənd orasında. Görürsün, danışırız o dəqiqə istəyirəm. O dəqiqə istəyirəm ki, Zaqatala Balakənd. Salam əleyküm, salam əleyküm. Adınız hara getdin, hara getdin, hara doktor? Gəlmişəm Mingəçevir regional incə-mincə. Ondan həmin sözdür, incə-mincə. Biz prosto incə-mincə demirdik, arıq deyirdik. Salam doktor. Bu bizim uğur həkimimizdir. Nə edirsiniz, nə tərsiniz? Xoş gördük, qoy bir doktorumuzu belə göstərək sizə. Doktor Zahid, Eyvazov, nə tərsiniz? Sağ olun, siz necəsiniz? Keyfiniz, əhvalınız nə tərdir? Siz necəsiniz? Mən yaxşıyam doktor. Siz deməli lor həkimidir də, lor cərrahı da eyni zamanda. Onda sizdə də burun, qulaq, boyun, baş boyun cərrahı gedir də, elə deyil? Normalda Türkiyədə baş boyun cərrahiyyəsi. Baş boyun cərrahiyyəsi gedir də. Qulaq, burun, boğaz gedir. Amma baş boyun cərrahiyyəsi də gedir. Sağ ol. Ay, sənin burnun düzəlibdir. O günlərim nə qədər şeylər yazırdılar orada. Amma siz fikir verməyin elə şeylərə. Amma burnunuz çox yaxşı olubdur. Həqiqətən. Hələ şişdi. Bax, keçən həftə əməliyyata gəlmişdi ya, bir qız vardı. 9-cu günümdür. 9-cu günüdür, baxın. Burun necə gözəl olur. Şişdi, hələ görün necə zəhəl. Ay, maşallah. Ay, maşallah. Maşallah. Adamı özünə heyran eləmişsiniz ya, doktor. Əlləri hə? Həkimi. Görürsün? Maşallah, maşallah. Siz kimsə? Mamandır? Yox, mamam o qədər. Mamas sənsən? Xoş gəlmişsiniz. Elə sən də düzəltdirərdin də, gəlmişkən. Allah da. Doktor, elə yıxardımları, ana bala ikisini də burun düzəldim yola salardım da. Doktor, indi əməliyyata gedəcəksiniz, yoxsa hələ var əməliyyatınıza? Yox, əməliyyat indi başlayasıdır. Aha. Qalırda. Aha. Biz bu xəstələrə baxıb əməliyyata çıxmalıyıq. Can, indi baxsınız xəstələrə. Ha, eləyin də, siz işinizdə olun. Mən çəkirəm də sizi. Nə müayinəsi eləyəsiniz? Anamızı müalicə edin. Bu xəstə Zaqatalıdan bizə müraciət edir ki, aha. Bu xəstədə sol tərəfli kaynar boşluğunda irin irtabı prosesdir. Aha. İndi biz baxırıq MRT-də sol tərəfli irinli proses var. Aha. Və bu müalicə, yəni tabı olmasa, endoskopik sinüs əməliyyatınla əməliyyat etməli olasıdır. Əla. İndi xanımı bugün əməliyyat edəcəksiniz? Yox, bizim əməliyyat edəcəyimiz xəstə. Edəcəyimiz xəstə. İndi yuxarıda hazırdır. Hazırlaşıb, müayinəni edirsiniz. Siz müayinələrinizi edin. Ay doktor, niyə dondun qaldın? Başını qədərim. Sən gec işində oldun. Ha? Məni sən nə edirsən? Doktor lor həkimidir. Bax, Mingəçevir Regional Hospitaldayıq biz indi. Bu Mingəçevir Regional Hospitalda kim gəlməsə bax lor həkimi. Özü həm də cərrahdır, həm də burun əməliyyatını deyilir. Onlar hamı ki, gəl gələn çəkdir. Deməli, indi hal-hazırda baxır. Yox, qorxma nə deyil, bu yekənlə qız qorxur. Burnuna. Burnunun içi şişdi ay bacı, bu nədir belə? Doktor, nəfəs alma problemi çox... Görmürsən, deyə daralır. Çox pisdir nəfəs alma problemi. Hipertrafikdir, aşağı kontralar hipertrafikdir, sol tərəfli. Aha. Sağ tərəfdə. Burun çəpərində. Nə burun çəpəri əyridir, hə, orada? Sol tərəfdə çəpər əyriliyi var. Çəpər əyriliyi var orada. Aha. Artıq adınızı yazırlar, doktor. Burada deyir, Eyvazov Zahiddir, Mingəçevir Regional Hospital. Maşallah, görürsünüz. Kəsbərinin baş ağrısı, boğazda quruluq, quru özgərək. Belə xəstələrdə burun səpəri əməliyyatı olmasa, bunlar da
Doktor, birden bazen görürsünüz ki alergik problemlerden de olur da, rinitler olur, şişkinlik olur. Onu da ameliyat etmek lazımdır, yoksa? Aslında bu alergik rinitleri müalicə edip etmek lazımdır. Bazı hallarda aşağı konkalarda hipertrofiya olduğuna göre radyofrekansla onları yandırırsınız. Yandırmak yok, kiçiltmek lazım. Kiçildirsiniz, evet. Ona göre o tokmaları yandıranda bu tokmalarda berpa olmur. Normalde. Ona göre bunları radyo frekans. Yani regenerasiya olmur da, nefer yandırma hele de kalır. Bəli. Ona göre de bu tokmalarda regenerasiya geçsin, berpa olsun diye radyo frekans dünyada kabul olunmuş radyo frekans aparatından istifade etmek lazımdır. Bir polyanla bazı hallarda, bazı bölgelerde, bazı yoldaşlarımız bipolardan istifadə ederek konkaları kiçildirler. Qatı olarak buna yol vermek olmaz. Qəbul olunmuş radyo frekans aparatından istifadə etmek məsləhətdir. Deyir bu kişi yaşı var, buna nətər etibar eləmiyorlar. İş yaşda değil. Kişi neçə yaşı var ki? Doktor neçə yaşı var? Sen de demirsen yaşını bazı müğalliler gibi diyor. Benden yaşımı soruşmayın o bazı müğalliler olur. Sen demirsen doktor yaşını. Doktorun yaşının ne alakası var? Aslında yaş peşekarlık getirir. Bak o bu kadar tecrübesi var. Bak bu kadar analar, bacılar, kardeşler, ne kadar insanlar doktor Zahid'in yanına gelirler, güvenirler. Ve bak burada Mingəçevir Regional Hospital'da onun hastaları var. Ne kadar hastalar var. Geçen defa ben gelende palatada ne kadar hanımlar vardı. Hamısı kesizin. Biri hanımıydı, biri yanınızda da bir nefer vardı. Diğer palatada da bir insan vardı. Bak siz razısınız doktordan? Çok razıyam. İnanın ki ağırsız çeşitli ameliyatım. Şoktayam hele. Sen yapmıştın ağrımı harbi. Yok, niye tek göğermem de olmadı? Görün iki zeforması var. Doğru mu? Göğerme zaten niye olmadı ki onda? Ama o günden bir kadın vardı, onda göğerme vardı. Bunda bir farklılık var mı? Mesela birinde göğerme olabilir mi? Ameliyatın neyine göre göğerme olabilir, olmayabilir? Aslında burun ameliyatlarında... Onda burun ameliyatı değildi. Onda gözaltı, gözüstü kapaklarda vardı deyersen. Şişkinlik vardı. Burada böyle karalar değil mi? Aslında tokmalardan aslında. Kimse dese ki ben bu ameliyatı edirəm ve orada ödem, karaltı, şişkinlik olmayacak, o yalan sözdür. Bu ameliyatta şişkinlik olur, göz altında kararma olur. Bunlar keçici karakter taşıyor. Albert onsuz da kalmır ki, onsuz da olur, kalmır ki. Doktor, bu kıza ne məsləhət görürsünüz, neyin yazsınız ona? Bu kızı burun səpəri ameliyat olmalıdır. Mən əminəm ki, o üstünü elətdirmək istəyir. Tabii ki. Ay. Gözüne bakan kimi bilinir ki burnun... Bir tane böyle açkını kaldı, buruna bakar. Kardeşimin şahı sarı olur. Kardeşim vurdu, şah baktı 100%. Yani bir dalma sonucunda oldu. Kardeşinle dalaşmışsan o da vurup burnunu kırıptı. O çep, belki öyle çeper erliği ondan əmələ gəlibdi doktor, ha? O zərbədən. Yani, o zərbədən əmələ gəlibdi. Kız sen hele gözünü de düzeltirmelisin, o da var. Gözüm zaten yok. Hala 18 var yaşın? Yoktu hala 18. Onda burun əməliyyatı olmaz ki sen 18 yaşın. 15? 18 yaşında. Onda olmaz mı? Olmaz. Biz bu çəpər əməliyyatını indi etmirik. Aha. Çəpər əməliyyatını da saxlayırıq. Sən nəsə təmasını yaxasın? Neyi içi göndürür, mən neyi içi göndürür? Çox kəskin tərəfi 15 yaşında olmadığına görə biz hər iki əməliyyatı 18 yaşında edə bilərik. Sən Allah, sən 15 yaşında. Ay doktor, zaman anası mənəm 15 yaşında. Doğrudan deyirsən. Bu kim oxşub belə bu hekarda? Elə bizə, atasına, özündə. Yüz söz. Qardaşın da sənin kimi belə çatır. Qardaşın da yekədir, çox böyükdür. O da onun neçə yaşı var? 17. 17 doğunundur. Ay maşallah, onda belə... Qəddi qaməti, ətdi buddu, yəni belə də böyük böyük. Gədəbəyin şah əsərləridir bunlar, maşallah. Yersiniz o Gədəbəyin kartovundan, təmiz havasından. Təmiz havasından odursunuz, o gözəl ciyarlar açılır, nəfəs alır, adam da belə inkişaf edir, gedir. Bir də insanların belə deyək də, genetikası da var. Ola bilsin ki, sizin nəsil kök, məsələn, belə hündür, cantaraq insanlardırlar. Ona görə, ona görə, ona görə. Doktorum, sən işində ol, mən də yavaş-yavaş buradan bıraxasın. Gəl, çəkdir, sən mənə, sağa, gəl, çəkdir. Amma burnunu yaxşı eləyib, adam üstündə Allah var. Gəl,
Gözelleşir ha. Ha, doğrudan da. Yok öyle gözü de gözel. Yani güzeliydi ama burnu biraz. Ama indi de burnun da çarptırdı laf böyle yaxşı oldu. Ha, biz indi hara gir. Baş salam böyle. Sağ ol, sağ ol. Sağ ol, sağ ol. Sağ ol, sağ ol. Sen ne varsan. Aha, salam necə, siz hansıdır? Bu pulsuz check-up orada dayanan olar, 100%. Aha, biz regional hospitaldayıq, kim gəlmək istəyirsə gəlsin, buyursun gəlsin. Salam mələkim, siz bizim səhifədən seçilmişsiniz, hə? Adınız nədir? Şəlalə. Şəlalə, nəyə gəlmişsən Şəlalə? Check-up-a, sardın başlayıq. Gel gedək ləvəri tur. Salam necəsiz? Yaxşı olasınız. Nə danışırsınız? Doğrudur. Niyə nəsə işiniz var məndə? Bəli, işim var. Deyirəm də məni sırf görməyə gələn olmaz. Sən çox düşən gələr məni görməyə gələr. Yaxşı edərsən. Nə idi işiniz deyirəm? Bu uşaqda. Uşaqda bəli. Nevroloji problemi var. Bəli. Baxan kimi sizə olur. Sizlə söhbət edirəm. Allah köməyə olsun. Nömrənizi verin. Mən yox, siz nömrənizi verin. Rəhmət olmasa əlaqə saxlayacaq sizinlə, yaxşı? İnşallah. Şəkil çəkin. Bax belə, Mingəçevir Regional Hospitalda, hər kəs burada. Yəni artıq bura bizim çox şaxəli bir klinikamızdır, hospitalımızdır. Və bu... Bacı, biraz tez olur, işim var. Hamı durur ki, mən də şəkil çəkdim. Ha, nə inirsiniz məni, nə inirsiniz, mən də şəkil çəkdim. Allah sizə kömək olsun. Can, Allah köməyiniz olsun. Salam, necəsiniz? Olar, uşaqlar sizinlə çəkilir. Olar, olar, amma biraz tez eləyin. Gedirik, canlı çəkilişimiz var. Ora, check-up'a gedəcəyik. Bu şəkili saxlayarsan, yekə oğlan olanda gətirərsən ki, bax, səndə mənim şəkilim var. Bir-bir eləmiyyəndə, gəl hamızda. Tək tək olsa, mən gəl axşama ki, sizinlə şəkil çəkilir. Gəl bura. Gəl. Öpürəm sizi, necəsiniz? Regional hospital 24 saat işləyir. Siz sağ olun. Gələn həftə Allah qoysa, gələn həftə yox. Gələn həftə Günay ilə gələcəyik bura, hospitala. Salam, xoş gördük. Canım sənim. Mənim sizi 15 dəfə öpürsəm. Mənlə də bir şəkil çəkdim. Gəl bura. Dönürəm sənə. Hay canım. Ürəyim, sənə nə olubdur ki, sən nə yaxşı buradasan? Dedi. Ben eşiyim sen. Dedi. Laboratuvar can. Can. Ay bunun ayağına ne olubdu? Bu nədir burada? Bu ayakkabı. Bu nədir burada? Protezdir. Aa, protez olmuşsa. Çapma çapma incitmə aşağı. Niyə elə doktorsan? Elə doktor ki, incitmədim. Ay incitmə aşağı. Yox, incitmirəm. Yəni. Ne olub sənin ayağına? Uşalmaq. Dizi yoxdur. Bəli. Dizi yoxdur, yoxsa? Yox, elə bil ki, diz omaya bitişimli olan adam. Ayaq, buradan belə ayağı var. Düzgün başa salırsan, eh, mənə? Burada protezdir, hə? Bax, buradan belə protezdir. Başa düşdün mü? Buradan öz ayağıdır. Bu diz. Dizdən aşağı ayaq yoxdur. Qadan yalan, başa yalan. Bax, bu diz var, bu diz var. Omaya bitişimli olur. Bu dizsə yoxdur. Aha, o sonradan onu ora uzatmışsınız. Ya protez vasitəsilə, yəni belə. İndi istəyirdik ki, baxım görəm bunun dizi arasında. Bu sal bura gələndə gələrsiniz, görüşərsiniz, yaxşı? Aha, yaxşı. Yaxşı, narahat olmayın. Bu sal gələcəkdir ayın 10-u, 11-i, 12-si. İyun ayının 10-u, 11-i, 12-si burada olacaq. Salam, nətərsiz? Sizi görməyəndə darıxıram artıq. Hər dəfə gəlirəm Mingəçevirə, regional hospitala. Və buradan sizi görməyəndə ürəyim darıxır, deyir, amma bu anamızı check-up eləyəcəyik. Aha, bizə təmənnasız check-up olacaqdır. Baxın, regional hospitalda qoy bizim analarımızı, bacılarımızı, burada çalışan zəhmətkeş bacılarımızı sizə göstərim. Və bura bir laboratoriyanı, bu laboratoriyanı artıq əzbər bilir hər kəs. Baxın, indi gələcəkdir bizim xanım. Siz check-up'a gəlirsiniz. Bu nə çəkdirdi belə? Pul almayasınız da onu? Pulsuz. Pulsuz götürüblər də. Rəşad Çolan ayın 4-ü, 5-i buradadır, bilirsiniz. Bəs ora niyə bilbırçlar qoymamışsınız? O xoş görək elə şeyləri, şəkil yapışdırırsın, belə bəhbəh deyilsin, əl çalınsın, qırmızı xalı sərilsin, Rəşad Çolan gəlsin. Rəşad Çolan, və bir də yeri gəlmişkən, gələn həftə
iyun ayının birinə görə 1 iyun uşaqların beynəlxalq uşaqların beynəlxalq müdafiəsi günü olduğuna görə 30 ayın 30 nəfər şəhid övladı şəhid övladı və qazi övladı. Bir daha söyləyirəm. Mütləq şəkildə şəhid övladı və qazi övladına sünnət aksiyası olacaq. 30 nəfər uşağı Mingəçevir regional hospitala gətirin, zəhmət olmasa. Səhifəmizə yazılsınlar, 30 nəfər, ayın 29-unda sünnət aksiyası olacaq. Elə gəlin, mən burada onu qeyd eləyərəm. Bizim səhifədən 30 nəfər qazi və şəhid övladına pulsuz, təmənnasız sünnət aksiyası eləyəcək. Bax burada, regional hospitalda gələn həftə. Hazırlaşın, götürün gəlin uşaqları, bu aksiyada da iştirak edin. Check-up aldınız mı? Qan götürülür. Oy, qan içəm. Oy, qan içəm. Bu mənim də qanım içmişdi burada. Götürmüşdü oradan qanımı. Allah köməyiniz olsun. Allah şəfəlisin. İnşallah gələn həftə yox, o birisi həftə. Gələn həftə bizim bir aksiyamız var. Qan burada götürülür, xanımdan götürüləcəkdir. Check-up-a nələr daxildir? Check-up-a qlipozadır, sirim ümumi qan içəm. Yox, bu qanın check-up-ıdır, yoxsa ümumi uzi falan? Ümumi maqam olacaq, qan boşluğu uzi olacaq, EKG olacaq, ürəkdə yoxlanılacaq, laboratoriyada qan, CT, şəkər, ümumi check-up. Qara istəyirsən, başında sən bütün başdan əvvəl yoxluyur, yola salacaq da. O oğlan var, 4 günlərim onu narkozda yatıb duram, onun sonra arvada boşanmadı ondan. Yox, hələ ki yox. Hələ ki boşanmayıb, bir xəbəri yox. Boşanmayıb. Boşanmayıb, xəbəriniz var, boşanmayıblar. Bax, burada belə laboratoriyada qan analizini alacaqlar və onu sonra digər bu check-up-lara götürəcəklər. İndi götürürüm EKG xanımı bərabər. Aha, gedəcək. EKG, yəni ekokardiogramada, hə? Ekokardiogramada. Salam mələk. Salam mələk. Salam mələk. Ay, buradayım, ay, bibi, buradayım. Ey, başı. Boy, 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 sənə qurban, bibi. Ədə, sənə ağırlarım, mən sənə şişirdim. Sənə şişirdim, ey, ürəyim, heç mən qoyaram, sən məndən ötürü şişəsən, ürəyim. Başıma dönərəm sənin. Ay, Allah, nə qədər mən sevindim. Allah, məni nə qədər sevindirdin. Ay, Allah, sənə qurban olum. Allah. Ay, Allah. Ay, Allah, sən bunu bizə çox görmə, yarabbim. Sənə qurban olum. Oh, bundan gözəl nə ola bilər? Mən də səndən şişirdim. Oy, sənə qurban olum. Ölürdüm, səndən oldu ki. Həmişə sənə qoğaçıydım, həmişə qoğaçıydım. Canım, oh, Allah, mənim ürəyim sakitləşdiyi, belə qərbə olmayı. Başıma dönərəm sənin, sənin başıma dönərəm, nə yaxşı gəlmişsən. Adam bu qədər çox istəyərlər, niyə mən kövrəldirsən? Nə qədər? Gəl bura otur. Bura bax. Bax, sənin. Çözüm. Otur başına, otur. Söz deyirəm, məyə qulaq as. Kə? Öyümüzə təklif edirəm. Harada qalırsan sən? Göyçaya. Göyçaya başına dönərəm. Yox, biz buradayız. Nə vaxt? Sən gələ sonra göçəyəm. Nə vaxt? Buradan çıxıb getsən, deyinə xəbər elə. Baş. Sən gələ, gəlsinlər, aparsınlar. Can. Uy, Allah, nə qədər mən sevindim bugünkü günə. Allah, məni nə yaxşı sevindirdin, Allah. Allah, Allah. Bax, görsün. Ölürəm, səndən ördüm. Şirdim səndən ördüm, televizirdə. O qədər sənə qalaçıydım orada, Allah. Allah, Allah. Sənə qurban olaram, ay zavuq. Ay zavuq, sənə qurban olaram, ay zavuq. Elə demə, başına verim, elə demə. Körətdin, ey məni. Köçən ağrıyam, güləyəm. Yox, ağrımaz. Çox körətdin, ey məni. Çox sağ ol. Dürəm, ağlama, mən də ağlamışım. Yox, sən məni körətdin, ey. Adam bu qədər çox istəyər, adam balasını, nə bilim. Öz dünyaya gətirdiyini, qanından, canından olanı bu qədər çox istəyərdə. Belə deyir ki... Uy Allah, məni nə xoş günə saldın Allah. Allah, məni nə yaxşı günə saldın Allah. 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 Canım. Allah, balandı mənim bu. Qardaşım nə oğludur, bax bu. Gəl. Oy, səndən ayrılmaq istəmir. Can sənə qurban olun. Başına ölürüm. Allah, Allah, deyirdin Allah sağ ol yaxından görün. Ona çoxub-çoxub dua eləyin. Onsuz eləyirəm. O şikəsarı, o çolaqları, o...
ihtiyacı var. Yoksullara hamsın ki sen yola verir sana. Allah da sana. Allah da senden olsun. Allah kurban olma Allah'a. Kurban olma Allah'a. Direğe götürsen ağrıya. Can ağrımaz yok. Dur. Ağrımaz. Dur. Can başına dönerim. İşin ben çok hasta oldum. Ölerim babamla. İşin de o. Can. Şimdi biz ne vakti geleceğiz bir de buraya. Şimdi her kim düşecek de yukarıda. Ha. Her kim düşecek. Sana ne olur direğe. Sana ne olur gözlerine. Başıma dönerim senin. Ay Allah, ay Allah. Yüreğim sen, yüreğim. Balacan efendim, balacan. Yakışırdı lan, ikisi de yakışırdı, iki denedi. Kimizdir de gördüm. Ha, can. Ha. Biri kızdı, biri oğlandı, ikisi de yakışırdılar, sağ olasın. Kızı tanıydı. Oğlanın hele oğlanı çıkartmamış hem de Efrem. Onu da göstereceğim inşallah. İnşallah. Gözüme inanmadım. Kim ben seni görerim. Can. Çok sağ ol, çok teşekkür ederim. Minnettarım. Var olasın. Vallahi bak, Allah'a. Boş, bir tane oğlum var, bir tane oğlumun sonra hakkı. Allah sen verdirdin. Ah sen teklif edin. Harada yaşıyorsunuz siz? Kur'an'a. Burada yaşıyorlar. Biz meyveyi. Göç yaparsın. Ben Göç'e. Can Göç'e. Can Göç'e. Can Göç'e. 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 Oy ay Allah. Dünyanı bana verdiler bugün. Allah'a emanet. Ele bu dünyanı bana verdiler. Çok sağ olun. Var olasın. Elin onlar versin. Ha bir tane nömrən orada bizim dostumuz var. Ona verin. Zəhmət olmasa. Bir tane bu ailənin nömrəsini götürün zəhmət olmasa. Ha bir tane canlı yayını eləyim zəhmət olmasa. Çəkiliş şey eləmək bilmirəm. Can. Ay Allah necə mənə çox təsir elədi. Çox sağ olun. Yani. Ben çok tesirlendim ey kadınlar. Salam aleyküm. Necəsiz? Nə var, nə yox? Doktor, keyfiniz, əhvalınız? Mən bayaq bir ana ilə görüşmüşəm. Hələ özüm təsirləri. Çox pis oldum. Həqiqətən çox pis oldum. İnsan insana bu qədər sevgisi mi olar? İnsan insana bu qədər... Adam öz doğduğunu, dünyaya gətirdiyini, öz qanından, canından olana bu qədər istək göstərər də. Nə bilim, mən çox pis oldum, həqiqətən. Xanım, check-up mayını qazanıb. Keçək, abu havan dəyişək biraz. Gəlib bu qadın, gəlibdir, bu anamız, bu bacımız gəlib check-up'a. İndi onu yoxla. Sən nə həkimsən bir dənə? Terapi. Hələ bir deyək görüm, sən nə həkimsən? Terapi. Ümumi yoxla. Aşkımı bura qoyun, bahalıdır ha, bunu Vüsal Mahmudov verib mənə. İtər sonra, salam mələyki mənə. Nə tərsin isə? Ay, dədə var. Televiziya işçilərini... Üzdü bala bilirdim de yani böyle ama iç özüm başta özüm olmak da olur. Ama hacimlerde de olur helal. Senin çok cibin yoktu şey, yok. İki tane. Üç tane de ha. Ona da maske koyarsan. Pandemiyadan kalmadı. Pandemiyadan kalmadı ha. Demeli burada. Hansı tarafındadır de? Sağ. O karaciğerde öt de orada. Ora öd qaracayardı bacı. Bax indi yoxlayacaq. Ağlan, sən də ikinci dərəcəli piylənmədin. Bir keçə oldu. Yəni 10-15 gündən bir-birə tutur. Yəni yatanda olur, qalxanda olur. Nə zaman? Sancıdır yoxsa elə bir ses spazma kimidir? Yox, spazma. Küt ağrıdır. Elə bir sancı. Qabırğanın altındadır yoxsa üstündə? Qida qəbulundan fərqi var ağrının. Hər şeylər Mən elə həkim olardım ki, Allaha and olsun, qapımda növbə dayanardı. Millət hamısı bir-birinin başını yarar ki, zarun qəbula mən düşmək istəyirəm. Bir anın baxışımı istəyirəm. Kürəyinə vurur ağrısı. Yəni, niyə soruşuram? Yəni, yatıb qalxanda olurum. Sinir ağrılar adətən yatandan sonra... Deyəm, hardan hara keçir? Belə
Nevrolojik qalxıb bu tərəfə. Nevrolojik qalxıb. Bunun qarnında deyil, başdadır problem. Nevroloji onu yoxlamaq lazımdır. Xəstəmiz uzun müayinəsindən keçmişsizmi? Çoxdan keçmişəm. Niyə keçmişsiniz? 6 aydan bəri hamı gedib uzdan keçməlidir. Check-up müayinələr, instrumental laborator hazır olandan sonra sonunda terapiyə baxır. Bu fikrimizi deyirik. Aha, indi getməlidir. Çəkin, götür desən. Aha, deməli bunu başdan ayağa yoxlayacağıq hamısını. Doktor burada check-up müayinə eləyəcəklər. Bizim dəyərli terapevtimizdir. Çox dəyərli bir insandır. Burada bizim indi aparatımız var. Özünüz, mən burada xüsusilə nəyə göstərmək istəyirəm? İndi adamdır, gəlib, check-updır, pulsuz olacaqdır, üç nəfərimiz bu öz yerində. Mən şəraiti sizə demək istəyirəm ki, görün, necə bir təmiz, gözəl, çox belə deyək də, yüksək standartlara cavab verən bir şərait qurulub burada. O şərait ki, hər bir xəstəxanada belə şərait mövcud deyildir, bilirsiniz. Amma şükürlər olsun, bugün Azərbaycanda çox xəstəxanalarımız var, amma regionlarda olan xəstəxanaların içərisində mən deyərdim ki, ən mükəmməli, ən dəyərlisi məhz regional hospitaldır. Yəni, gördüyüm qədərilə deyirəm, mən digərlərində olmamışam, inciməsinlər, gördüklərimin arasından demək istəyirəm. Bax, bura həm acildir, yəni təcili yardım bölməsidir. Həm də bizim terapevtimiz burada müayinələr edir və ondan sonra xanıma indi təzyiqin ölçdülər. A, sənin təzyiqin yuxarıdır, bacı. Sən nə yeyib gəlmişsən? 131-in 93-ə. Hə? Böyrəklərində problem yoxdur? Ürəyində, qan damarlarında. İşlək təzyiq beləsi ola bilər. İşlək təzyiq. 140-a kimi normal sayılır. Həyəcandan 131-in aşağısı yuxarıdır, yuxarını başa düşdük. Bu böyrək təzyiqi deyil. Hə, 90. Yəni, tək təzyiq mən müəyyənləşdirmək yox, ümumiyyətlə, mən elə lor dildə elə bilirəm də, məsələn, aşağısı yuxarı olsa böyrəyə deyirlər, güya bağlıdır. Amma əslində, təzyiqin yüksək olmasının səbəbini təyin eləmək üçün xəstə müayinələrdən keçməlidir. Keç, mən keçim o tərəfə, orada kardioqrama çəkən bərəm, buralarını belə yapışdıracaqsı şeyləri də, onu belə yapışdırmırlar belə, ona görə onu göstərmək olmaz da, gedir, ayıb. Sonra hara gedirik biz? Stasiyonlara baxaq, sonra pasiyentimizi alarıq Ruslan doktorun otağına, uzun olan zaman oran çəkərsiniz. Hələ ki, stasiyonlara qalın. Gedin, uzun aparatını özümüz çəkək, deyilə bir dənə xəstə. Haycan, qardaş, başını durun, haycan. Nədir bu, buyur, övrək? Sizə olan, deyim, 9 aydır mən qadamalım, o həkim qadamalım. Niyə sən, niyə ki? Kesmişəm sən qadamalım. Heç atıq, hamı sənə işləki hazır, heç bir şey dağılmıyor. Həm də təcrübətlər olan bir təcrübət olun, sən qədər olmalı. Maynı olmuşsun bizdə? Hamısını katil. Bizdə maynı olmuşsun? Burada yox. Ha, bəs bura gəlir. Gəncədə. Bura gəlir, bursun sizi burada maynı eləyəcəklər, dəyək diagnozunuzu verəcəklər. Mən söz verirəm, mənim adımla. Hə, sən qədərini. Yaxınlaşacaqsınız, yuxarıdan hamısını eləyəcəklər. Ha, bu nə gözəl qızdır belə. Ay, zarmanım, zarmanım. Ona bir şəkildə çəkdim səninlə. Sən nəyindən çəkdirəsən? Telefon var mı? Hanı telefon? Telefon yox, bəl. Bəs nəsə çəkdirəcəksən? Olsa çökməyorsun, deyil, gəl çəkil, çəkdirə, telefonu deyib, dədir. Belə şey yox, deyil, başına. Gəl səni belə çəkək, qoy, hamı görsün, belə şəkil deyilə. Allah köməyin olsun. Qulsuz mayına olunacaqsınız bu. Haycan. Sağlıq cəmətləndi, mən nəsələ gediyəcəm. Qardaş, gəlin yuxarı, başına dönüm, dizində, gəl resepsiyona, səni qeydə alsınlar. İndi bu dəqiqə, eləm? Həyəli indi bu dəqiqə, gəl, rəyəm, gəl. Sonra elə bilirsiniz, Hasan deyə belə işi görmək. Sizə elə gəlir ki, Hasan. Ha, belə insanların müraciəti, dəfələrlə müraciət xoşdur bizə. Yəni, biz insanlarla işlədiyimizə görə, işlənilən sahədə, qardaşım, sən ağırda böyrəqi çıxardacaq qarnından, əncə mənə də. Rəşad Çolan elə bil, ayın 4-ü, 5-i olacaq da, hə, anam? 4-ü, 5-i. Allah qoysa, Rəşad Çolanın burada pulsuz müayinələri olacaq. Pulsuz, təmənnasız müayinələri. Sırf Rəşad Çolanın qəbulu. Sağ olar, da get, pardon. Pulsuz, sırf deməli, Rəşad Çolanın qəbulu ödənişsiz olacaqdır. Gələn həftə yox, o birisi həftə. Amma gələn həftədə biz aksiyamızı buradan bir daha elan eləyək. 29-u, qazi övladları və şəhid övladları 30 nəfər pulsuz sünnət aksiyası olacaq. Aha, mən indi bu videonu səhifəmizdə yerləşdirəcəm. Regionalı orada təqiq edirsiniz və keçirsiniz regionalın səhifəsindən. Adınızı, soyadınızı yazırsınız. Onlar da sizi dəvət edəcəklər. Mingəçevir regional hospitalda gələn həftənin şənbə və bazar günləri. Bazar günü. Ayın 29-unda inşallah bizim burada pulsuz sünnət aksiyamız olacaqdır. Sonra xanım olacaq radioloq, həkim Osman Əsədovun qəbulunda. Aha. Bizdə olacaq həmin.
Doktor Nati, axı sen senin yanına gelmiştim ben ama bir defa. Ha? O bir fotoğrafta çekmişti. Ha bizim değerli Ruslan doktor, uz istimiz, cavan oğlan, mükemmel hekim. Özüne koyup bakır, bu kadar narsist olmaz. Adam özüne bakır. Lazım, daha lazım. Adam ancak özüne bakır. Buna bak, koyup videonu fırladır. Arada lazım, arada lazım. Seni davet edeceğim bir gün, seni de bütün hekim heyetinizi de. İnşallah sezonda bizim çok mükemmel bir işimiz olacaktır. Komple olarak regional hospital. Buranın rəhbərliyinə məxsusi təşəkkürümü bildirirəm. Bilirsiniz ki, mən həkim seçimi eləyəndə həmişə çalışıram ki, o qədər peşəkarlar olsunlar ki, onları təqdim eləyək. Çünki ən sonunda biz həkimə xəstə təhvil veririk və onun məmuniyyəti bizim üçün çox önəmlidir. Doktor bizim dəyərli peşəkar mütəxəssis həkimimizdir. Keçən dəfə yoxlamışdım mənə, da səbirli yoxlatdırmayacağım özümü, də qutarım. Qalxırsınız. Yox, niyə qorxuram ki, nə var ki, mənim içim çalatım, təmiz ürəyim kimi, qəlbim kimi, simam kimi, hər şey. Göz qabağımdadır. İndi səni mən oraya yıxıb yoxlasam 100 dənə şey çıxacaq. Həkimlər özü damlayacaq. Deyir, həkimlərin dediyini elə, amma elədiyini eləmə. Eşitmişsiniz bu sözü? Tabii ki, eşitmişim. Bir də görsən ki, kardiyologlar belə eləyir. Sigara çəkmək qadağandır, sigara çəkmək olmaz. Bir də görsən, keçib o bir tərəfdə sigara çəkir özü. Ruslan doktor eləmə dediyini eləməyin. Hə? Ruslan doktor deyirsə eləməyin, eləməyin. Yox, dediklərini elə, elədiklərini eləmə. Cümləyə diqqətlə qulaqsın. Xanım, təşəkkür edirəm. Bax, bizim burada ən son model aparatımızdan danışaq, doktor. Bəli. Necə bir aparat? 4 dedi bu. Bəli, bizdə 2 ultrason cihazı var. Mən amma mən bu otaqda olmamışdım. Mən yox, başqa bir otaqdaydı, yuxarıdaydı. 103-də, bu da yeni köşkü. Aha, sən çürtdülər aşağı deyəsən. Hə, çürtdülər aşağı. 2 ultrason cihazı var ümumiyyətlə ki, qanunda. Biri digər korpusdadır, bu da bu korpusdadır. Belə deyək, bu cihazla, digər cihaz əsasən biz hamilə patientlərindən. Aha. Bu cihazda yəni 4D dediyimiz avadanlıqda onu hamiləliklə baxırsınız ki, daha detallı nə varsa görməkdən ötürü. Bəli, digər cihazlar, amma bu cihazda qarın boşluğu ümumiyyətlə digər hamiləlikdən belə deyək, xaric digər ultrasəs müayinəsinə aid müayinələri bu cihazda aparır. Ümumiyyətlə ultrasəs müayinəsinə aid bu klinikada bütün müayinələr. Mən bilirəm, tək ultrasəsə aid yox, doktor. Yəni demək olar ki, texniki avadanlıqlarla o qədər mükəmməl təchiz olunur ki, bu klinika, regional hospital. Mən burada hətta sizin o MRT aparatınız, daha sonra bütün o KT, MRT, bütün mamografiya. İnşallah bir aya falan yani olacaq burada. Mamografiya, inşallah. Mamografiya... Bu mükəmməl başqaları da baxsın. Radiologiya. Başa düşürəm, niyə hamısını bu eləməlidir? Çünki mütəxəssisdir. Elə hər şey Ruslan, hər şey Ruslan, hər şey Ruslan. Xeyr ola. Bəqə, kim nədamsan sən burada? Əsas odur ki, savadlısan, peşəkarsan, mükəmməl olduğuna görə buradasan. Mən bu klinikanın rəhbərliyini tanıdığıma görə, peşəkarlara üstünlük verdiklərinə bildiyimə görə, ona görə əminəm ki, sən burada kiməsə və nəyəsə görə oturmamışsan. Çünki yani, səni burada transfer eləyib gətiriblər. Bəli, başından transfer olmuşam. Hə, peşman deyilsən ki? Hələ ki, burada yaşayırsınız da? Yəni, köçmüşəm, nə? Təbii ki, işimlə alaqə. Arvad, uşaq, hamısını yığıb gətirmişsən. Bay, bunu evləndirmək lazımdır. Bunu evləndirmək lazımdır doktorumuza. Allah köməyiniz olsun. Sağ ol, doktor. Təşəkkür edirəm. Bax, belə cavan, peşəkar, Azərbaycanda adam doğrudan qürur duyursan ki, ilahi, bax, bizim ölkəmizdə belə peşəkar, cavan mütəxəssislərimiz var. Eşq olsun sizə. Eşq olsun, doktor. Çox sağ olun. Bəli, bəli. Mən də fəxr edirəm. Çünki onun mənə o günləri muzeydə baxıb dediklərinin hamısını getdim təzədən birdən yoxlatdım. Dedim, birdən səhvzad olar. Getdim, dedilər ki, əladır hər şey. Deməli belə. Sizi Ruslan həkim çox dürüst, savadlı həkimdir. Görürsünüz, yazırlar. Pisi də yazırlar, yaxşını da yazırlar. Ona görə də bu canlı efirdir. Mən burada belə deyək, cəmaat deyir, gedir hamısına. Ona görə nə yaxşıdır, hamısını bilirlər də, yazırlar. Sonra nəyimiz var burada? Olacaq sonra, ultrasiyon burada, Ruslan doktorun qəbulunda olacaq. Aha, radiologiya şöbəsində olacaqdır. Qan, şəkər, ekikisi. Sağ olun, nəfərsin, istəyir. Ürək çəkilişi. Gəlin sözüm var, yüzümə baxanda istəyirəm ki, nəsə sözüm var mənə. Hacı. Canım, canım. Uğur əməliyyatlar. Bir prəm. Yuxarda. Elə demə, mən sənə... Canım, can başına dövür. Allah kömək olsun. Bunların hamısını doktor düzəldir, göndər deyəsən. Mənə telif göndər. Salam, Allah köməyiniz olsun şu an. Allah səbəb sağ olun.
Aha. Baxın görüm nəyin var ha. Nə var bax kardioqram nə oldu? Ha. Yox, normaldır hər şey. Bir dənə ürəyin gəlib ki, boşluq var ürəyində. Bu nədir belə? Doludur. Doludur. Yoldaşınla tez-tez dalaşmırsan. Yox, yox. Bax elə bir burada gəlin, mən kardioqramam belə ha, bir buranı deyirəm. Bax burada elə bir yoldaşınla tez-tez dalaşırsan. Gəlin şaxladır. Qısqandırırsan səni. Ha? Səni qısqandırır, burada səni qısqandırır, hiss eləyirəm. Bir iki il bundan qabaq nəsə belə bir münasibət olub ki, az qalmışsın dalaşasın sən. Kardioloq mənim kim olarıq? Kardioqramanı belə oxuyan hələ olmamışdır. Allah'ım olsun. 100% düz demişim. Ha? Thank you. Esselam. İndi Ruslan doktorun otağına. Bəli, bəli. Bəli. İndi hara gedirik. Salam, hoş gördük. Bu özbek gözler kimdi belə? Kuşlu giydi. Ne olur buna? Gələn sentyabrdan ancaq bu il qəbulumuz dayanır, çünki bir aydan sonra yetkinləşdirəcəyik. Mən başa düşürəm, qurban olun bacım sizə. Gələn sentyabrdan, Allah qoysa, qeydiyyata düşün, sentyabrdan dəvət edəcəyik. Sənə niyə olmur? Çın sənə kəsəksə, bunu bulur. Bi-bi-bi-bi-bi-bi. Olar, olar. Siz nömrələri götürəcəksən sənə, hamısını götürəcəklər, bəli. Sonra hara gedirik biz? Hara gedirəm? Ay Allah, bu kişinin bir yere başına dönün. Sen de burada qeydiyyata, ay kızlar başınıza dönün. Bunu qeydiyyata götürün bu dayını. Yaxşı, adını, familiyasını, soyadını, ata adını qeydiyyata götürün, check-up olunacaq. Yaxşı. Bak burada seni qeydiyyata götürün. Sağ olun. Sağ olun. Hara gedirəm ben. Bak bir kişiye. Ha, biz qalxırıq yuxarı. Çox sağ olun hər birinizə, çox sevirəm. Bağışlayın, mən bugünlərim o ananın təsirindən hələ çıxa bilməmişəm. O qədər məni təsirləndirdi ki, burada yazdıqlarınıza çox baxa bilmədim. Allah köməyiniz olsun. Stasionara gəldik, xəstəxanamızda. Salam. Burada kimlər var, nələr var? Bu bizim palatalarımızdır. Kimlər var burada? Bizdən istəməzlər çəkilmək. Ehtiyatda olub, burada işçi yoxdur. Allah həmin təki gəlsinlər tez boşalsın buralar. Allah kömək olsun stasionlarda. Salam əleyküm. Nətərsiz? Nə həkim, nə həkimində müayinə olubdu? Mən özümü çəkirəm, narahat olma, sən çəkin. Narahat olma. Kimin xəstəsisiniz siz? Zahir həkim. Əməliyyat olmuşsunuz siz? Əməliyyata qalxacaq, indi elə onda mətin sən, ananız aşağıdadır burada. Qazi sənsən? Veteran. Veteran sənsən, hə. Allah köməyin olsun. Nədən əməliyyat olunacaqsan? Bu göstərim də nə sən, nə olur ki? Hə? Maman aşağıdaydı, narahat idi, dedi oğlum yuxarıda əməliyyat olunacaq. Allah köməyin olsun, Allah köməyin olsun. Tezliklə sağlaşsan, doktor doğrudan da çox yaxşı. Elə düzəltmiş kimi üstünü də düzəltsin də, nə? Hə, elə, ay səni, ay səni. Nə gedək bura, sonra burada nələrimiz var? Bugün... Hə, yox, onunla sözünü yaxsın. Salam, Melek. Kəbəri. Sağ qurban ol, Allah. Can, can. Sən nə yaxşı canını gördün. Can, can. Sağ qurban ol. Həmişə sağa zəng eləyirdim. Ağdamlıyam mən. Can, nə olub sənə? Mənim qarında bir ijam vardı, əməliyyatım vardı. Aha. Elə sağ qurban ol, may balım. Amma mənim başına qurban. Can, Allah eləməsin. Həmişə sağ deyirdim. Üç oğlum var, can. İkisi ordudadır. Can, Allah köməyiniz. Sağ qurban olmayız. Can, can, Allah eləməsin, elə demə. Həmişə duamız səninlə. Can, başına dönərəm. Sən tez sağal günən, ürəyim. Yaxşı mı? Tez sağ. Allah, Allah köməyiniz olsun. Mən danışacı, onsuz da burada klinikaya gələn hər bir adama çox, o qədər yüksək səviyyədə qulluq olunur. İndi danışacağıq ki, bax, sizin də başınıza belə bir pərvanə kimi dolansınlar. Vaqə deyiləm. Can, bilin. Can. Yoldaşına salam. Baş üstə, ürək. Baş, sən adamısan. Adamıyam. Canım, can, can. Öpürəm sən, öpürəm. Az yıxılma, tez dur. Az tez dur, Cünan. Yıxılma, Cünan. Sən yıxılmalı diyorsun, can. Allah razı olsun. Reanimatologlarım, müəllim. Reanimatologlarım. Hı-hı. Hı-hı. O yatıqdır, onu üstür buzmaya. O da yatsın.
Bax belə görürsünüz, regional hospitalın çox şahəli, çox hər tərəfli bir klinikadır. Bu klinikada ümumiyyətlə yoxdur sözü yoxdur. Salam mənim, salam. Yox, haycan başına dönüm, haycan. Mən bəyək deyə bilmədim. Mənim qılçalarım belədir. Vüsal gələcək bura başına dönüm. Ayın 10-u, 11-i, 12-si burada olacaqdır. Gələrsən, yaxşı ürəyim. 10-u, 11-i. 11-i, 12-si burada olacaqdır. Yaxşı. Elə qıçıya baxandır, hə. Sən qıçı kəsib mədə, elə qıçıya baxandır. Bax belə, gördünüz. Doktor, necəsiz? Elçin mənim, siz də göstərim də. Niyə? Hər şey qaydasındadır, hər şey əladır, mükəmməldir, klinikanız doğrudandır. Mən hər dəfə gəlirəm, hər dəfə burada heyran qalıram. Gələn həftə bizim, mən təşəkkürümü bildirmək istəyirəm. O şəhid qazi balalarına keçirəcəyi sünnət aksiyası ilə bağlı, bursuz, təmənnasız. Biz 30 nəfər demişik, indi orada 5 nəfər aşağı, 5 nəfər yuxarı. Kim gəlsə, bu klinika üçün heç bir problem deyil. Minnətdarım, sağ olasınız. Gələn həftənin 29-u, ayın 29-u biz burada olacağıq. Sünnət aksiyamız var, pulsuz. Bu sırf şamil edilir şəhid və qazi balalarına, bunu biləsiniz. Bu ətrafda, Mingəçevir ətrafda yaşayan, belə deyək də, Yevlaqdan, Bərdədən, Tərtərdən, Gəncədən, sonra Ağdaşdan, Gölçaydan, fərqi yoxdur. Balakəndən, Lənkərandan da hətta gələnlər olur bura, amma indi yox, mən nəyə deyirəm, sünnət aksiyasına görə bu yaxın çevrədə olan, sənin aldılar qeydiyyətlər. Razı qaldın, bu başın qədər. Sənin qadan qalarım. Sən də sakitləşdin, mən də sakitləşdim. Can, Allah köməyin olsun. Sağ ol, Allah Allah. İnsandır da, yəni onun bu saat o imkanları olur. Onunla şəkil çəkdirəyim, gəlsin çəkdirəyim onu. Bu bir yerdə dururmuş. Kim çəkəcək şəkil? Onunla nasıl bayaqdan 20 dənə şəkilimizi çəkib. Çək yenə, birini də çək. Eşkin, bura bax, eşkin. Ölərəm, mən bax. O deyə, ora bax, ora bax. Allah saxlasın, Allah saxlasın. Hə, yəni, bax, biz, nə idi mi, hara getdik, mən də özümə danışıqım. Artıq əməliyyata qalxır, biz də qalxaq. Biz əməliyyata mı girəcəyik? Hə, kim əməliyyat eləyəsən? Həmin, xəstəmiz oradadır. Qalxaq əməliyyata, amma bu çox olacaq əməliyyat üçün də, bayaqdan çünki burada. Hə? Biz xəstəni hazırlayaqsınız. O gec olacaq ucu. Ha, neçə dəqiqə hazırlayırsan xəstəni? 10 dəqiqə hazır. 10 dəqiqə hazır bu. Gedək də nə bir? Gedək. Yox, bayaqdan xəstəxanada mənim fırlatsan o başa vurucu. Bir stəkan çay verin, kofe verin. Bu nədir belə? Keçən dəfə də gələndə mən burdan aşısız getmişəm. Yox, sizə təhvil verədim ki, eləmədiniz. Mən düşüb maşına minib çıxıb gedib Mingəçeviri çıxanda rəhbərləriniz zəh vurub ki, getdiniz. Gedərəm. Sağ ol mənim. Mən sizinlə bərabər. Mən belə etibarsız adamam. Mən dostluğum da bir məsələ bilmirəm. Xahiş edirəm. Getmək olar. Deyə, ha, deyə. Mənim oradan yola salanda, yaxşı, sağ olun, gedin. Mən söz verirəm. Bəs bir yemək işmə, mən acı qarına qalmışam. Mən səhər saat 7-də oturmuşam. Təklif verədim, bahalı şokoladlarla çayla təklif verədim. Əməliyyat vermədiniz amma, təklif başqa şey deyil, gətirin. Təklif tərəsirdiniz Günay xanımı istəmədiniz. Yox, elə şey olmayıbdır. Günay mənə həmişə deyir ki, ye iş sonra gəl, acı qarına olanda iş sonrasın. Mamın adı günüydü, ona görəyəm. Nə tər bunlar bir işləndədirlər. Vətəldi yadında saxlayıb, anamın ad günü yadında saxlayıb. Onda mən paltarımı dəyişim, mən ora girməyim. Burada əynimi dəyişim. Mənə bir dənə təzə paltar gətirsinlər, zəhmət olmasa. Sən aşağıda o nömrələrin hamısını götür. O yaşlı anamızın xüsusilə nömrəsini götürdün. Göyçaylı ananı. Götürdün mü? Ay, sağ ol, onu mütləq götür günə. Yox, yox, mən orada xəstəni çəkməyəcəm, sonra nəyini çəkirəm? Hə. Yox, keçən dəfə burdan minmişəm maşına çıxıb gedirəm. Mənə deyir ki, gedin. Yox, demir, bəlkə açsız, susuzsuz, bəlkə bir oturasız, bir lokma çörək yersiniz. Siz üstünü çəkəndiniz, yalan danışmayın. Siz dediniz ki, mənim anamın adını deyir. Sən dedin ki, anam, bax, mənim yadımda. Sən dedin ki, kofi. Hoş gəldin. Gəl, sənə bu, gəl, gəl, gəl. Təklif edərim, bahalı şokolad və mən çay etdim. Bahalı şokolad hələ mən burada yeməmişəm. Yedizir, indi çay verəcəm, içəcəksin. Açsın, bax, bax, belə demək lazım. Kamala xanım, keçən dəfə deyir, mənə acı olsam, təklif elədim. Mən keçən dəfə burdan şokoladsız yola salmadın sən. Özü istəmədi, Zarbə, dedi, anamın ad günüdür, özü istəmədi. Özü bahalı döyülüydü, xahiş edirəm, bahalı döyülüydü. Allah adı bahalı. Siz markasını görmədiniz axı. Markasını göstərdiniz ki, mənə? Görmədiniz. Mənə bir dənə paltar gətir, geyinib girəm əməliyyata. Gedim.
Təzəsini gətirsən, o həkimlərin geymişləri olur, qoltuğun altından səriyə gələn onu verməm. Onu vermə, hə, sən Allah, adam sonra pis olur. Tət təzəsi olsun, indi burada geyinir. Harada geyinirəm? Gəl, sən bura kişilərin qarqılığına gir, doktorlarım. Ömür boyu səhv salmışam. Demək belə, indi geyinəcəm burada. Bak, bu günün alıb gətirmişsin, siftəsini sən geyinəcəksin. Kapakta getirin mi başına? Kapakta getirin. Bəsə kapakta şey mi olur? Ya Allah. Giyinirəm, bir gireceğim ben burada. Kapaksız iş mi olur? Ya Allah. Bu şalvar nasıydı? Ay baş, bunun şalvarı nasıydı? Bu, kimler şalvarı? Buydu da, helene. Bunu da giyinirəm. İndi girəcəm əməliyyata. Burada bunun əməliyyatı olacaq. İndi bu həkimimiz tərəfindən. Qurban xan. Qoy qardaş, deyelim ki, əməliyyatı keçərdir. İndirəm, zədim qoyun burada. Gördünüz nə? Mənə həkimlik yaraşır. Məndən bir sizlə həkim olardı. Allah and olsun. Elə həkim olardım, Quran haqqı. Belə millət bax belə yığılardı, dayanar, belki zavur doktor zavur doktor. Bunun qarası yoxdur? Yox. Bunun qarası olmadı. Hə, maskamı da verin. Mən əlimi inşara vurmuram deyin, əlimi yumurum. Mən neyin əlimi vurmuram. İndi girəcəyik bizim əməliyyatxanaya, bizim Zahid doktorun. Regional hospital buradan indi rinoplastika əməliyyatı çəkiləcək. İstən elədin? Hə, yaxşı. Gel, spirt değil, spirt değil. Mənim əlimi spirt deyim, bakın ben bunu böyle eleştirdim. İndi girirəm əməliyyata. Hə, indi biz əməliyyata girəcəyik. Burada rinoplastika əməliyyatı olacaq. Rinoplastika əməliyyatı da burun əməliyyatı, burun çəkər əməliyyatı. Salam əleyküm, nəfərsiniz? Hazırlanır, indi xəstə gələr. Buradadır əməliyyatı, yoxsa bu otaqdadır? Hə, burada olacaqdır. Deməli, Oğuzdan salamlar. Biraz da sizlə oxuyum yazdıqlarınızı. Necəsiz Ağur bəy? Yaxşıyam, çox. Çox sağ olun, yaxşıyam. Ümumiyyətlə, mən belə bu hava görəndə həmişə qorxuram. Allah heç sənə göstərməsin, amma bu da olmasa mümkün deyil. Sizə, ürəyiniz kövrəkli adamlara yox demirsiniz. Deyə bilmirəm, həqiqətən eləyəm. Mən ümumiyyətlə, mümkün deyil. Üzdə nədir ki? Elcan, salam. Elcan, gəl sənə də burada yığdıraq yola salam. Sən eləyirlər, orada dirimə keçmədin, burada keçdin. Gəl də göstərim də, nə sənə də, nə dəniz? Təmiyyətli keçsən. Belə-belə göstərəcəm sənə. Bax, bu qardaşınız. Adın nədir? Fuad. Fuad, haralarda dövüşmüsən? Füzuli, Xocavəng. Sonra? Şişa. Şişa. Aha. Zahid doktor indi səni əməliyyat eləyəcəkdir. Qardaş, gəl. Gəl gedək, gəl gedək. Zahid doktor, sən bir qazi bu saat, döyüşçü bu saat əməliyyat edirsən. Ha? Bax, onun həyəcanı daha başladı. Ha? Təbii ki, biz döyüşçülərə böyük hörmətlə yanaşırıq, öyrənməsiniz deyirik. Bizim Azərbaycanın bu boyda ərazilərini bunlar xilas edibsə, bizim qəhrəmanımızdır, bəli. Başımızın tacıdır. Bütün döyüşçülər, bütün qəhrəmanlar. Allah bütün rəhmətə gedənlərə Allah rəhmət eləsin, şəhidlərimizə rəhmət eləsin. Hamısı da Allah rəhmət eləsin. Qardaş, özünü necə hiss edirsən? Bir dənə mənə de. Yaxşı. Adın nə idi? Yadından çıxdı. Fuad, sənin indi maman aşağıda baxır ha, bilirsən? Mama indi aşağıda izləyir. Sən tək oğulsan, yoxsa? Qardaşım var. Qardaşın böyükdür, yoxsa balaca? Balaca. Balacadır. Həyəcan var mı indi? Biraz. Biraz. Sən o boyda ermənin üstünə silah götürüb getmirsən, həyəcanlanmırsan. Sən burada həyəcanlanırsan. Bizim qazimizi hal-hazırda regional hospital əməliyyat edəcəkdir. Burun rinoplastikası, çəpər əyriliyi var, burnunda tənəffüs problemi var. Və eyni zamanda estetik bir balaca üstündən əyrilik olduğuna görə... Bu şəhət dövründə də, döyüşdə də bu xarici burunda travmatik burundur. Nəfəs deyirsən özünü? Yaxşıdır, qardaşım. Subay, sən evlisən? Subay. Səni indi qızlar sevəcək, həm qəhrəman, burnun da düzələndən sonra olasın belə, belə yaraşıq, deyəcəklər, pis yox, biz bu oğlandan əl çəkən deyilik.
Allah köməyin olsun, Allah köməyimiz olsun. Narahat olma, hər şey yaxşı olacaqdır. Hər şey hazırlanır indi. Doktorum da indi keçəcək. Rinoplastika əməliyyatı olacaqdır. Bu klinikada bütün əməliyyatlar mövcuddur. Rinoplastikasından tutmuş, daha sonra travmatoloji əməliyyatlar, uroloji əməliyyatlar, ginekoloji əməliyyatlar. Daha sonra nə qədər əməliyyatlarımız var, anam? Sonra hansı əməliyyatlar söyləyir? Böyük əməliyyatından və də qeysəriyyədən başqa. Bütün hər şey. Yəni, qeysəriyyə əməliyyatından, kesirisi çeynədən başqa, bir də ki, ürək əməliyyatından başqa, bütün A'dan Z əməliyyatlar regional hospitalda. Mən artıq bu klinikaya o qədər güvənmişəm ki, tam səmimi deyirəm ha. Yəni, bu qədər güvənlim ola biləcək regionda, yenə deyirəm, başqalarını görməmişəm, amma mən gördüyümə görə mən bu deməli, klinikaya, bu hospitala həqiqətən də çox güvənirəm. Eşq olsun sizə. Valla. Qardaş, nə tərsən? Bizim anesteziologumuz sizsiz yəqin ki. Hə? Anesteziolog gəldi. Hə, sən kimsən? Mən Medbiram. Mən sən kimsən? Mən də bu evin, deyir, qullumçusu o şeydə deyir. Can, medbratlar, əsas işi tibb bacıları, tibb qardaşları eləyir. Onların həmişə dəyərini bilmək lazımdır. Özünü yaxşı aparmasan, deyəcəm, burnum o bir tərəfə. Nə düşünürsən? Bax, əməliyyat qabağı bir xəstə nə düşünür, nə fikirləşir? Bax, bu saat beynində olan nədir? Sağından çıxmaq əməliyyatı. Yəni, ayılmaq və sağ qalmaq. Düşüncəsi. Başqa? Heç nə. Niyə bu? İlk əməliyyatındır sənin. Aha. İlk dəfədir ki, sən əməliyyatxanadasan. İlk dəfədir ki, Allah qorusun səni. Zahir qardaşım, çox sağ olun. Sağ salamat. Adın yadından çıxdı yəni. Fuad. Mənim adla bağlı problemim var, doktor. Onun burnundan bir əlaqəsi yoxdur. Allah hamd olsun. Nə ad yadımda saxlamıram ki, Allah kömək olsun, Allah şəfa versin. Hər kəs yazır, Allah şəfa versin. Qardaşımızı bugün əməliyyat eləyəcək. Anasının da aşağıdadır. Anası baxacaqdır. Ardı narahat olmaya. Sən üçün bir mahnı oxuyun bu saat. Ürəyin nə istəyir? Deyil. Can sağlığı. Anadır arzulara her zaman Qarabağ, danışan dil dodağın tarkaman Qarabağ, Qarabağ can Qarabağ, ana yurdum. Anadır arzulara her zaman Qarabağ, danışan dil dodağın tarkaman Qarabağ, Qarabağ can Qarabağ, ana yurdum. Nə istəyirsən, qardaş? Sənin üçün oxudum. Oynaya da bilərəm. Sən üçün bilərəm. Arabesk edim. Polat həkim gəldi. Ooo, Polat Ələmdar gəldi. Anesteziologumuz bizim. Mükəmməl anesteziolog. Bax, bu həkim, anesteziolog bilirsiniz də, çox vacibdir əməliyyatda. Bunu yəqin ki, cərrahlar özləri də təsdiqləyərlər. Bir cərrahın yanında bir cərrah nə qədər mükəmməl olursa olsun, onun anesteziologu mükəmməl deyilsə, o iş iş deyil. Yəni, bu saat əsas məsələ onun əlindəsən sən. Yatmağın, durmağın, hər şeyin o kişidən asılıdır. İndi sənə bir iğnə vuracaqlar. Oy! Ləzzət! Yatdın, hə? Hani o ax şey var, hə? O protokol deyil də, hə? Protokol. Atropin. Aha, xoşum gəldi, doktor belə tez danışan. Onu ver, bunu ver, onu gətir, bunu gətir. Bax, belə. İndi yatızdıracaqlar onu, rinoplastik əməliyyatı, ana da aşağıdadır. Bax, indi bu heç. İndi bundan sonra gələn var ya, ah. Oh, həyat oluyor. İndi gör, nə olur sən, bax. Onlar yəqin ki, antibiotik zadlardırlar da. Sənə də yatızdırmaq var oturur da, ha. Protokol. İndi bax qədər. Adın neydi? Fuad. Fuad, necəsən? Bir 10 dəfə Fuad deyə görüm. Harada yaşıyorsun? 10 dəfə Fuad deyə, Fuad deyə, bir də Fuad deyə. Fuad. Bir də. Fuad. Fuad, bir də. Deyə. Hər şey yaxşı ya. Fuad. Bir də Fuad deyə. Fuad. Bir də deyə. Allah havalandır. Can! Bax belə, yatdı. 40 mg. Şöv, yatdı. Bax belə, yatdı. Gördünüz?
deyilənlərə görə Michael Jackson ümumiyyətlə məhz bu protokoldan çox tez-tez, sürətli şəkildə istifadə elədiyinə görə səhnəyə çıxmamışdan qabaq ən rahat yuxunu o gətirdiyinə görə, deyilənə görə. Bu doğru deyil, düzgün deyil, amma o bundan tez-tez istifadə edirmiş. Ona görə də çox ona ziyan eləyib və ölümünə səbəblərdən biri də odur, elə deyirlər. Qardaşımız yatdı. Doktor, işə başlayırsınız siz, o Çərəcəksiniz. Bax belə, burada bir rinoplastik əməliyyatımız olacaqdır. Allah kömək olsun doktorumuza da. Rinoplastika və eyni zamanda estetik cərrahiyyə olacaqdır. Üst burun, yəni xarici burun və daxili burun. Burun və burun çəkəli əməliyyat olacaq. Sizin təcrübəli yoldaş buna təkim çoxdandır bir yerdə işləyirik, əməliyyatçılıq edirik. Çox qabiliyyətlidir, çox təcrübəlidir. İki narkoz həkimimiz var, biri də Nizamettin həkimdir, hər ikisi də qabiliyyətlidir. Hazırda Polat doktordur, narkoz verən, çox təcrübəli, qabiliyyətli yoldaşdır. İnşallah, sizə uğurlar arzulayıram doktor, təşəkkür eləyirəm, minnətdaram, biz gedək, onlar da əməliyyatlarını eləsinlər, çünki bu burun əməliyyatıdır, mən bilmirəm, orada hələ gec başlayacaqlar deyəsən, hə? Hələ çəkəcəkdir hazırlanmağa. Bax gördünüz, qazimizi də indi burun əməliyyatı eləyəcək. Anası aşağıdadır, mən bilirəm ki, o çox həyəcanlıdır. Mən gedim paltarımı dəyişim, gedim əynimi dəyişim, gəlim. Bax belə, gördüyünüz kimi, indi gəlin bura, mən də paltarımı dəyişim. Qadın alım. Nə yaxşı deyil? Hə? Ay Allah, maskalardan nəcağımız qutardı, bunu qoyaq bura. Qoyaq bura, bunu atacaqlar suda. Keçim burada biraz əyni də ikin gəlirəm. Qoçanım. Vay vay vay, hansısa həkimin əqqabısına nə əksin gəlir. Hansısa həkimin əqqabı? Yaman gələr və. Gözüm yaşardı. Bax belə, əməliyyatımıza da girdi bizim doktorumuz. İndi əməliyyatı icra eləyəcəkdir. Bura reanimasiya deyil, mən burada nəşim var. Çıxar. Bax belə, gördüyünüz kimi, oftalmologiya şöbəsi, urologiya, ginekologiya, daha sonra lor, daha sonra laboratoriya, ağciyər şöbəsi, acil şöbəsi, pulmonoloqları, yəni ağciyərlə bağlı, radiologiya burada mükəmməl səviyyədə qurulub, regional hospitala hər kəsi dəvət eləyirik ki, gəlsinlər. Bir daha elanımızı verək, gələn həftə, ayın 29-unda, may ayının 29-unda burada regional hospitalda, Mingəçevirdə regional hospitalda sünnət aksiyası keçiriləcək. Sünnət aksiyası yalnız şamil edilir şəhid və qazi övladlarına. Yalnız şəhid və qazi övladlarına. 30-35 nəfər arası bu insanlar. İndi bura nə qədər gəlsələr, o qədər insanlarımızı da burada biz əməliyyat edəcək. 30 nəfər nəzərdə tutulubdur. Bəli, biz indi bunu yerləşdirəcəyik öz Instagram səhifəmizə. Oradan da bizi izləyən həmin şəhid və qazi ailələri də nəyə görə deyirəm yazsınlar? Ona görə ki, biz biləkdə kimlər gələcək və kimləri dəvət eləyəcəyik bura, başa düşdünüz mü? O baxımdan qeydiyyata düşməyinizi istəyirik ki, bura gələndə də bilsinlər ki, baxıb qeydiyyata alınmış ailələrdir. Daha sonra ayın 4-ü, 5-i Rəşad Çolanla burada olacaq, Mingəçevir regional hospitalda olacaq. Bu regional hospitalda Rəşad Çolanın qəbulu pulsuz olacaq, ödənişsiz olacaqdır. Və siz də bu ödənişsiz, pulsuz qəbuldan yararlana bilərsiniz. Doktorun qəbulu pulsuz olacaqdır, öz qəbulu şəxsən. Və siz də bu qəbula yazılıb buradan müayinələr oluna bilərsiniz. Uroloji problemlərinizin qadınlarda, uşaqlarda, körpələrdə, yaşlı insanlarda, kişilərdə, kimdə olursa olsun, urologiyada A-dan Z-yə nə probleminiz varsa Rəşad Çolan üçün məhz regional hospitala gələ bilərsiniz. Onu sizə gətirəcək. Ayın 11-i, 12-si isə Mahmudov Vüsalın, onu 11-i, 12-si. 4 gündə Mahmudov Vüsal, 3 gün, onu 11-i, 12-si. İyunun 10-u, 11-i, 12-si. Onu hələ indidən elan etmək istəmirəm, onun üçün vaxtımız olacaq. Amma gələn həftəni mütləq nəzərinizdə saxlayın. Təşəkkür edirəm bütün heyətinizə, minnətdaram. Bugün bir check-up-ımızı gördük, bizim bir rinoplastikamızı, həkimimizin rinoplastika əməliyyatını gördük və anası harada idi?
görmedim. Anası buradaydı ya. Koy gidim oraya, onun anasını görürüm orada ben. Onun anasını koy gördüm. Ha burada gözlürdü, hele heyecandan gözlürdü ki o. Açkım var mı? Açkım var mı? Ana, bakmadın oğluna, ameliyata saldık. He? Bakmadınız. Ne dersiniz? Ne var? Oğlun sağ ol şuraya. Diyorum oğul dünyaya getirse, o da getirsin atasını okşasın. Baktık, çok yaxşıdı. Çetmişim. Girdi ameliyata. İnşallah ameliyattan da sağ salamat çıkar. O boyda döyüş meydanından sağ salamat gelip. İki var. Var. İkisi de gelip vuruşup. Allah köməyiniz olsun. Allah köməyiniz olsun. Efirdədir de öyle. Canlıdır da öyle, canlıdır. Şəhidələr üçün husus maneləriniz hər zaman var. Daimi var, eşq olsun sizə. Bax belə, ananın övladını da gördük regional hospitalda. Biz Misal Mahmudovu görürsünüz. Gələn həftədən artıq etibarən burada Rəşad Şolanın da bir şəkli dayanacaqdır inşallah. Belə gördüyünüz kimi bizim dəyərli regional hospitalımızdayır. Regional hospitalda da hamı gələ bilər. Bax belə. İndi cəzə versiniz mi? Gedin. Gedin isə çay kofa təhvil edin. Yox, narahat olmayın. Gedib yemək yiyəcəm mən. Hələ çay kofa vaxtı deyil ki, yemək vaxtı. Az gəl çəkdirək də. Mütfilim. Mütfilim. Elimde telefon tutmuşam. Allah saxlasın. Allah saxlasın bütün balaları. Allah saxlasın. Bax belə canlı yayımımızı gördün. Açkım. Ha, sən dedin mi? Bax belə. Regional hospital bir sözlə mükəmməldir. Klinika olaraq həqiqətən də bu hospitalın regionda tayı bərabəri yoxdur. Gələ bilərsiniz. Təşəkkür edirəm. Öpürəm. Qarıma basıram. Bu səhifəni, bu video yazını hal-hazırda yerləşdirəcəm Instagram səhifəmə. Instagram səhifəmdə də siz məhz oradan şəhid övladları və qazi övladları da oradan yazsınlar ki, biz onları gələn həftənin ayın 29-unda çəkdirəcəyik başına. Ayın 29-unda burada sünnət aksiyası eləyəcəyik. Pulsuz, təmənnasız qəbulları, əməliyyatları və evə taburç olmaları, yəni buraxılmaları inşallah. Öpürəm sizi, yazın burada.